Xan kəndində 33 ildən sonra dünyaya gələn ilk körpənin ailəsinə şəhərdə mənzil ayrılıb. Bu barədə Xankəndi şəhərində Ağdərə və Xocalı rayonlarında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyindən bildirilib. Körpənin valideynləri Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin Qarabağ Regional Su Kanal İdarəsinin Xankəndi şəhərində çalışan əməkdaşı Abbas Məmmədoğlu Abdullayev ilə həmin qurumda mühəndis kimi çalışan həyat yoldaşı Səadət Fəddin qızı namazlıdır. Mənzil məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə ailəyə Xankəndi şəhərində mənzil verilib.